Ermənistanda hərbi xidmətdən yayınmağın qarşısını almaq üçün ümum təhsil müəssisələrinə şagird qəbulu qaydaları sərtləşdirilib. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Məlumata görə, Elm və Təhsil Nazirliyi təhsil yaşına çatmış uşaqların orta məktəblərə qəbulunda çətinlik yaratmaqla oğullarının hərbi xidmətə çağırılmasını təxirə salmağa cəhd edən valideynlərin fırıldağının qarşısını almağa çalışır. Odur ki, şagirdlərin ümumtəhsil məktəblərinə qəbulu prosedurunda dəyişiklik edilib. Dəyişikliyə əsasən 2025-ci ildən başlayaraq 7 və 8 yaşlı uşaqlar məktəbə qəbul olunduqdan sonra 1-ci sinifə yox, yaşlarına uyğun olaraq dərhal 2-ci və ya 3-cü sinifə gedəcəklər. Bu dəyişikliyə səbəb bir çox valideynlərin oğlan uşaqlarını məktəblərə gec göndərmələridir. Mövzu ilə bağlı danışan təhsil eksperti Sorov Xaçatıryan deyib ki, əgər növbəti tədris ilindən etibarən valideynlər uşaqlarını məktəbə bir il gec göndərsələr, bu onlar üçün fəlakət olacaq. Uşaq dərhal ikinci sinifə getsə, təhsili uğursuz olacaq. Çünki ən istedadlı uşaq belə həm birinci, həm də ikinci siniflərin proqramını dərhal mənimsəyə bilmir, deyə Xaçatıryan vurğulayıb. Ekspert əlavə edib ki, övladını 1-2 il gec məktəbə göndərən valideynlər üçün əsas motivasiya oğlanlar üçün ordudan möhlətdir. Belə valideynlər sadəcə olaraq 6 yaşın məktəb üçün tez olduğunu düşünürlər. Ekspertin sözlərinə görə, yeni qaydaya əsasən uşaq vaxtında məktəbə göndərilməsə, valideynlər yenə də istəklərinə nail olmayacaqlar. Çünki şagirdlər həm yaşıtları ilə eyni sinifdə oxuyacaq və məktəbi 18 yaşlarında bitirəcəklər. Nazirlik sərt qərar təklif edir. Ümid edir ki, valideynlər uşaqlar üçün çətinlik yaratmamaq üçün belə bir addım atmayacaqlar. Bu qərar yalnız valideynlər əvvəlki qaydanın artıq işləmədiyini görüb, uşaqlarını vaxtında məktəbə göndərsələr müsbət nəticə verəcək, deyə Xaçatıryan bildirib. Yeniliyə münasibət bildirən psixoloq Miqridat Madasyan isə məsələyə başqa tərəfdən yanaşıb. Onun fikrincə, Nazirliyin qərarı birinci sinifdə təhsilin mənasını şübhə altına alır.